Bakı'nın Həzəaslanov metro stansiyası her gün ne kadar sakin burada metro qatarını gözləyir. Metro stansiyanın diğer tarafında ise insanlar illerdir ki gözləyirlər. Ama qatarı yok, metronun tikintisini. Paytaxtın uzun müddət də əlacı tapılmayan problemlerinden biri, belki de elə birincisi. 2012'den bura bağlıdır da. Yani burada yaşayan bütün sakinler hamısı yani əziyyət çəkir də. Yani qabağı yolumuz buradan idi. Bu metronla bağlı. Dediler ki, yok, metro açılır. O da 2012, bu da 2023. Qabaq işler gedirdi, indi daha dayanıb getmir. Vəziyyət də gəlgindi ki, yol da bağlıdır buradan. Qabaqlar buradan marşrut da işləyirdi, burada maşınlar da işləyirdi. İndi bağlıdır. Əziyyət çəkirik də. Tozu, torpağı, məktəb uşaqların gedib gəlmək bizə çox əziyyət verir. Məsəl üçün, bu qurtarmağını çox istərdik də. Bu yolun bağlanması, binaya giriş yoxdur bizə. Giriş yoxdur. Uşaqlarla, məsələn, dükana, bazara, məktəbə əziyyət çəkirik. Bağlı hasarların və qapıların arxasında nələrin baş verdiyini, daha doğrusu baş vermədiyini yerli sakinlər bilir. Hər gün yollarını uzadaraq, toz torpaqla nəfəs alaraq. Həm də 10 ildən çox. Şəraitin qurulması üçün hər şey var, şəraitin özü isə yoxdur. İnsanların gündəlik həyatı ilə bağlı narahatlıqları bir yana. Tikinti üçün bağlanan ərazinin sağında solunda olan və hündür hasarların arxasında qalan obyektlərin sahiblərinə bu illər ərzində dəymiş zərəri isə hesablamaq üçün yəqin ki bir yox, bir neçə mühasib lazımdır. Məsələ ilə bağlı əlaqə saxladıq. Bakı Metropoliteni ilə qurumuna müsahibə vermək istəməsələr də bildirdilər ki, bir neçə il bundan əvvəl ictimai televiziya artıq bu ərazidə çəkilişdə olub və o zaman bizə verilən müsahibə hələ də qüvvədədir. Xatırlatmaq istəyirəm ki, sözü gedən müsahibə bizə 4 il əvvəl verilib və orada qeyd edilmişdi ki, bir stansiyanın tikilməsi mürəkkəb proses olduğuna görə məsələ bir balaca ləngiyir. Burada isə sual yaranır. 4 il ləngimədən sonra daha nə qədər gözləmək lazımdır? İllərdir bu narahatlıqla yaşayanlar ağ günə çıxacaqları günü səbirsizliklə gözləyirlər. Ağ gün demişkən, Ağ şəhərdə də metronun mövcudluğuna dair əlamətlər var. 8 noyabr prospektindəyik. Buradan keçən hər bir sakin, hər bir vətəndaş o ümidlə bu mənzərəyə baxır ki, bu yaxınlarda burada metro stansiyası tikiləcək. Amma bir məsələ də var. Bu avadanlıqlar bura gətiriləndə bu prospekt hələ Nobel prospekti adını daşıyırdı. Və onda da çox uzun müddət əvvəl bunlar bura gətirilmişdi. Qurumdan bu ərazi ilə bağlı açıqlama almaq istədikdə isə oranın hasarlandığını, ancaq hazırda heç bir işin aparılmadığını qeyd etdilər. Aldığımız cavabla gördüklərimiz uyğun gəlmədi. Uzun sözün qısası görünür, insanlar əraziyə metro xəttinin çəkilməsini hələ çox gözləməli olacaqlar. Səbinə Şükürova, Səfər Nəzirov, Polad Məmmədov, İTV Xəbər.